Assalamu alaikum warahmatullahi wabarakatuh. Şiiri tanımaq barəsində 240-cı videomuzdur. Bu videoda Şiə elm əhli olan baxın birisinin necə Allah Taala'nın evi olan Kəbəni aşağılayır, Kərbəlanı isə üstün tutur. Və bundan qabaq da biz digər Şiə elm əhlinin videolarını tərcümə etmişdik. Yəni ki onlar həqiqətən də onların etiqadı odur ki Kərbəla üstündür. Və bu videoda sübutlardan biridir. Dinleyə deyərim sən ona. Elə ki gəldin yetişdin Hüseynin qəbrinin kənarına rivayət budur kanə çəmənzar allahu fi ərşi elahi elə bil Allahı ərşində ziyarət edibsin. Yani gəldindir yetişdin Kərbalaya Hüseynin qəbrinə elə bil ki Allahı ərşində nə etmisən ziyarət etmisən. Dinleyin deyərli sən ona. Bundan sonraki söz daha dəhşətdir. Niyə Hüseynin ziyarətinin Qəbrinin ziyarəti Məkkədən yuxarıdır. Niyə görə Hüseynin ziyarəti Məkkədən yuxarıdır? Yəni Məkkədən üstündür. Niyə görə? Bütün bundan öncə də biz digər Şiə elm əhlinin videolarını tərcümə eləmişik bu arada. Yəni həqiqətən onların etiqadıdır ki, Kərbəla üstündür. Yəni hara fırlatsalar da sözlərini, tərsinə yozsalar da, bunu inkar etməyə çalışsalar, bu onların etiqadıdır, dəyərli müsəlmanlar. Neysən niyə? Kəbəyə gedən Gedey Allah'ın evin ziyaret eliye. Ama burada Hazreti Kâne Çemen Zavrallahu hafiyyat şey. Elə bil Allah'ın özün burada sen ziyaret. Burada Allah'ın evini ziyaret etmişsin. Ama burada elə bil Allah'ın ev özünü ziyaret etmişsin. Allahu Akbar. La ilahe illallah. Paylaşmağı bölüşmeyi yatan sarmayın değerli müsəlmanlar.